problemlər yaşandı. Telefona ancaq 29-una qədər şikayətlər, qərarlar. Məcburam ki, mən o işlər haqqında özüm müraciət edeyim. Deputatlığa namizəd Elza Seyidcahan seçkilər zamanı ona qarşı olan təzyiqlərə münasibət bildirib. O qeyd edib ki, aidiyyatı qurumlara bu haqda məlumat verib. Bəstəkar əlavə edib ki, onun deputatlığa namizədliyi artıq ikinci dəfə qeyd alınıb. Sizə qarşı olan təzyiqlərə polis nə reaksiya bildirib? Hər vaxt müraciət etmişim. Məsələn, seçki komissiyasının sədrinə zəhmət verdim ki, görür ki, cümləki qanunları pozurlar, elə haqqında lazım qanunlar da zərər verilir. Deyəlim ki, görürsünüz ki, mənə də həkimlər icazə verirlər ki, hələ belə ciddi işlərlə məşğul olmaq. Çünki səhətində bir problemlər yaşandı. Telefona alacaq 29-una qədər şikayətlər, qərarlar. Məcburam ki, mən o işlər haqqında özüm müraciət edeyim. Yəqin ki, Allaha dua edirəm ki, səhətində bir xoşa gəlməz hallar olmasın ki, çünki xalqımız da çox narahat oldu. İstəmirəm ki, onlar məni belə vəziyyətdə görsünlər. Amma əlbəttə, bu bir şərəfli yoldur. Mən bu şərəfli yolda inandım, güvəndim, addımladım. Artıq, bilirsiniz ki, ikinci dəfədir ki, mən millət vəkilinə namizədliyimi irəli sürdüm. Biz köçmən də deyiləm. Çox böyük bir imtihan yolları keçdim. Əlbəttə ki, kimsə əgər dövlətimizin qanunlarını pozursa, onların öz işləridir. Biz çox alma açıq bir şərəflə bu yolda təbliğat təşviqat kampaniyasına başa vurduq. Seçkilərimizdə deyərdik, uğurla başa vurduq. Uğurla niyə görə deyirəm? Hər birinə ayrı-ayrı şahidlərim də gəlir. Namizəd əməkdaşımızın Mərkəzi Seçki Komissiyası qarşısında keçirilən etiraz aksiyasında niyə iştirak etmədiyi sualına cavab olaraq, aksiyalara ehtiyac olmadığını, komissiyanın bütün şikayətlərə dəqiq və düzgün baxaraq ölçü götürdüyünü bildirib. Baxımlar qərar verirlər, amma Mərkəzi Seçki Komissiyasında yəqin ki, bizim də dairənin qərarı olacaq. Burada Elza xanım aksiyalar keçirdi. Müstəqil namizədlər, yəni pozuntuların əlaqələr aksiyaları elədi və hər ikisi yəqin ki, görmüşsünüz polis tərəfindən dağıdıldı. Siz həmin aksiyalarda yəni şikayətçi idiniz, niyə iştirak eləmədiniz? Mən axı sizin axı neçə xəstəyəm, həm də bir ehtiyac görmürüz belə bir aksiyalar.